Prezident İlham Əliyev Göygöl, Kəlbəcər və Laçın rayonlarından səfər edib. Dövlət başçısı Göygöldə Toğanalı-Kəlbəcər avtomobil yolunun 13-cü kilometrliyində inşa edilən iki tunelin tikintisi ilə tanış olub. Kəlbəcərdə yeni tikilən Kəlbəcər 1 kiçik su elektrik stansiyasının və Müdafiə Nazirliyinin ən sayılı hərbi hissəsinin açılışlarında iştirak edib. Kəlbəcər-Laçın avtomobil yolunun inşası və Laçın rayonunda 110 kilovatlıq qorçu elektrik yarımstansiyasında aparılan işlərlə tanış olub. Prezident İlham Əliyev və Laçında Həkəri çay su anbarı layihəsi təqdim edilib. Dövlət başçısı Laçın beynəlxalq hava limanının tikintisi ilə də tanış olub. Prezident İlham Əliyevə Kəlbəcər şəhərinin baş planı təqdim edilib. Sonra dövlət başçısı Kəlbəcər İşğal və Zəfər muzeyləri kompleksinin, Kəlbəcər rəqəmsal idarəetmə mərkəzinin, Kəlbəcərdə su istehsalı zavodunun təməlini qoyub. Tikilməkdə olan çıraq bir kiçik su elektrik stansiyasında olub. Burada dövlət başçısına hazırda rayonda 5 yerdə inşa edilən elektrik stansiyaları barədə məlumat verilib. Prezident İlham Əliyev Kəlbəcər rayonunda isti su sanatoriyasının təməlini qoyub.